Qasımova məcburi köçkünlərin işlər dövlət komitəsinin sədri cənab Rövşən Rzayev. Salamlar olsun cənab sədir. Hal-hazırda gördüyünüz adınız nədir ana? Səfərova Gülnarə. Səfərova Gülnarə bəyəndi bağa buradadır. Bəyəndi kızı. Qubadlı rayonundan məcburi köçkündür. Hal-hazırda da vəsiqəsidir. Vəsiqəsidir. Bir də cənab olmasa. Bu ana şəhid ailəsidir. Həyat yoldaşı Dağlıq Qarabağda gedən müharibə vaxtları şəhid olubdur. Vətənimizin qürurlu bir anamızdır. Var olsun. Ana əllərindən öpürəm. Cənab sədrimizdən xahiş edirik ki, xanım ananın sizə müraciəti var. Yəni ki, qəbulla bağlı. Qəbulla bağlı sizin qəbulunuza düşmək istəyir. Artıq tərəzədə xahiş edirəm sizdən. Buyurun. Cənab sədrə nədir? O vətən oğludur, Qarabağlıdır. Özü Qarabağımızın fəxridir. Nə qəbuluna düşüb? Qəbuluna düşmək istəyirsin, qəbulunuza düşmək istəyirsin. Xahiş edirik. Səfərova Gülnarə bəyəndik qızını xahiş edirik, qəbul edəsiniz. Sizdən artıq tərzə xahiş edirik. Mən Hacıya Bayram. Bu xanım da şəhidin həyat yoldaşı. Bizim qürurlu bir şəhidimizin həyat yoldaşıdır, xahiş edirik, qəbul edəsiniz və bu xanımın da dinləyəsiniz. Var olasınız, bir daha da təşəkkür edirəm sizə. Çox bağlıdır.